Geosiyasi aləmdə olan gərginliklərin yolunu qarşısını almaqdan ötürü müxtəlif yollar var və təbii ki hər bir münaqişəli vəziyyət özünə məxsus spesifik notlar daşıyır. Amma bir gediş var ki, o universal xarakter daşıyır. Əgər iqtisadi zəmində inteqrasiya güclənirsə və münaqişəli olan şəraiti əhatə eləyə bilirsə, onda həqiqətən də o gərginlik səngiyir və digər tərəfdən də ölkələr, dövlətlər arasında münasibətlər bir qədər təraz vəziyyətə gəlib çıxır. Və dəfələrlə olub ki, həqiqətən də qarşılıqlı maraqlar, iqtisadi istəklər görürsən ki, o geosiyasi ziddiyyətlərin qarşısını alıb və eləcə də çox etibarlı bir mühit formalaşdırıb. Və təbii ki, belə olduğu halda sağlam qüvvələr, işgüzar qruplar çalışırlar məhz iqtisadi əlaqələri gücləndirsinlər ki, həm də bu yolla gərginlik ocaqlarını aradan qaldırsınlar. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Bilirsiniz ki, bu günləri Qırğızıstan paytaxtı Bişkek şəhərində MDB Dövlət Başçıları Şurasının iclası keçirilir. Bu zirvə görüşüdür və təbii ki, böyük bir maraq var bu görüşə. Çünki həqiqətən də MDB platforması vacib bir platformadır. Bəli, ola bilsin ki, onun bəzi hallarda özünün göstəriciləri bir o qədər də güclü, yəni təsirli bir təəssürat doğurmasın. Ancaq hər halda bu istiqamətdə dövlətlərin hamısının kollektiv bir niyyəti var ki, onlar münasibətləri həm ümumi formatda, həm iki tərəfli formatda yeni bir keyfiyyət mərhələsinə çıxarsınlar. Və əslində bu prosesdə böyük bir irəliləyiş və ümidverici göstəricilər də var. İndi biz, demək ki, gəlin Bişkəkə bağlanaq. Mən qonaqlarımı təqdim etməkdən əvvəl istərdim ki, xüsusi müxbirimiz Vüsal Mətləbi biz dinləyək ki, çünki son xəbərləri o çatdıracaq bizə. Vüsal, salam, siz bizi eşidirsiniz. Hər vaxtınız xeyir Toğrul müəllim, bəli, bir daha sizi Qırğızıstan paytaxtı Bişkekdən salamlayırıq. Artıq sizin də qeyd etdiyiniz kimi Bişkekdə MDB dövlət başçılarının samiti işinə başlayıb və Azərbaycan Prezidenti İlham Əliyev zirvə görüşündə iştirak edir. Və bugün hansı məsələləri müzakirə edəcək MDB liderləri, təbii regional inteqrasiya, regional iqtisadi əməkdaşlıq və təhlükəsizlik məsələlərinin diqqət mərkəzində olacağı məlumdur. Eyni zamanda region daxilində ekstremizm və terrorizmlə mübarizə məsələlərinin liderlərin diqqət mərkəzində olacağı gözlənir. Eyni zamanda 2023-2025-ci illəri əhatə edən ekstremizm və terrorizmlə mübarizə proqramının müzakirə və ola bilsin ki, qəbul ediləcəyi planlaşdırılır. Və onu da deməliyik ki, bugün Bişkekdə daha bir görüş planlaşdırılırdı. Dünən və bugün Ermənistan, Azərbaycan və Rusiya xarici işlər nazirlərinin dünən görüşü olmalı idi Bişkekdə, amma artıq məlum olduğu kimi Ermənistan bu görüşdən imtina etdi. Hətta ehtimal var idi ki, liderlər səviyyəsində də bugün Bişkekdə görüş keçirilə bilər, ancaq Ermənistan bu görüşdən imtina etdi. Bəli, Azərbaycan Prezidenti dünən, daha doğrusu sırağa gün MDB ölkələrinin təhlükəsizlik orqanlarının rəhbərlərini Bakıda qəbul edərkən bu məsələyə xüsusi diqqət ayırdı və qeyd etdi ki, Ermənistan başnaziri əgər sülh istəyirdisə Bişkekə gəlməli idi. Baxmayaraq ki, 6 saata qədər yol qət eləyərək Azərbaycanla bağlı mənasız görüşə qatılmaq üçün Qranadaya qədər məsafə qət eləyir, ancaq Bişkekə 2-3 saatlıq yolu qət eləyərək gəlmək istəmir. Və bu məsələdə ümumiyyətlə Fransanın dırnaqarası moderatorluğunu müşahidə edirik Azərbaycan əleyhinə kampaniyanın təşkil olunmasında. Bu vasitəçilikdən daha çox dırnaqarası sözü burada vasitəçilik sözünün üzərinə daha yaxşı oturur deyə bilərik. Çünki bu neytral vasitəçilik deyil, bir mənalı şəkildə Ermənistanın qeyri-obyektiv beynəlxalq hüquqa zidd mövqeyinin müdafiə olunmasıdır. Və Avropa Parlamentindən eyni münasibəti gördü Azərbaycan. Təxminən bu eyni dirijordan təlimat alan ansamblın fəaliyyətini xatırladır hazırda Azərbaycan əleyhinə aparılan bu kampaniya. Hər halda Ermənistan olsa da, olmasa da bugün və dünən Bişkekdə regional təhlükəsizlik məsələləri də müzakirə predmetidir. Azərbaycanın terrorizmlə mübarizədə, eyni zamanda separatizmlə mübarizədə bir nümunə yaratdığı aydındır və bu nümunə şübhəsiz MDB ölkələri üçün də maraqlıdır. Çünki fakt ondan ibarətdir ki, MDB məkanında bu coğrafiyada
terrorizmlə, eləcə də separatizmlə bağlı təəssüf ki, qaynar nöqtələr var. Hər halda biz burada bugün keçirilən zirvə görüşünün təfərrüatlarını izləməyə, onu əldə etməyə çalışacağıq və növbəti buraxılışlarımızda onu yəqin ki, əməkdaşlarımız və biz daha geniş şərh etməyə imkan tapacağıq. Hələlik bizdən bu qədər, söz yenidən sizdə. Vüsal, təşəkkür edirəm, çox sağ olun ətraflı məlumata görə. Təbii ki, biz bu prosesi bir günləri izləyirik və hələ dönə-dönə bir də qayıdacaq bu mövzuya. Çünki çox vacib mövzudur. İndi isə mən qonaqlarımı təqdim edeyim. Bizim studiyamızda, demək ki, fəlsəfə elmləri doktoru Füzuli Qurbanov, Azərbaycan Kipr Dostluq Cəmiyyətinin sədri Orxan Həsənoğlu və Beynəlxalq Münasibətlər və Diplomatiya Araşdırmalar Mərkəzinin rəhbəri Samir Hümmətov. Bir daha salam, hörmətli qonaqlarımız. Mən sizi çox şadam burada görməyimizə. Və əminəm ki, sizin də çox dolğun məlumatlarınız var hadisə haqqında və təbii ki, Prezident İlham Əliyevin qatıldığı hər bir formatda ya əməkdaşlıq bir forumunda istər-istəməz diqqət bizim liderə yönəlir. Çünki həmişə Azərbaycanın Prezidenti birincisi qeyri-format tərzdə proseslərə yanaşır. Digər tərəfdən gündəlikdə olan məsələlərin hamısına aydın bir münasibət bildirir və nəhayət həmişə də çox dəyərli və qeyri-standart təkliflər, ideyalar irəli sürür. Füzuli müəllim, bax, burada da biz görürük ki, faktiki olaraq Azərbaycan Prezidenti MDB səviyyəsində birincisi, o əksər dövlətlər Ermənistanı çıxmaq şərti ilə bizə dost ölkələrdir, bizə çox yaxın ölkələrdir və biz bir-birimizə həm hiss edirik, duyuruq, bir-birimizə arxayıq və istər-istəməz Prezident İlham Əliyevə xüsusi bir diqqət var. Tək ona görə yox ki, o lider dövlətin və qalib dövlətin rəhbərdir. Çünki o həm də məhsuldar siyasətçidir. Böyük bir geniş baxışda proseslərə münasibət bildirən bir dövlət xadimidir. Bax, buradan bizim gözləntilərimiz nə olacaq indiki məqamda? Çünki bu summit çox ağır, çox bir ağırlı məqamda, dönəmdə baş verir. Biz bilirik ki, Ukrayna istiqamətində gərgin vəziyyətdir, sonra yaxın şərqdə indi çox böyük bir alov orada qalxıb. Əlbəttə ki, istər-istəməz yenə də bu təhlükəsizlik məsələləri fonunda bu proseslər yer alır. Nə gözləyirik biz bu sammitdən? Tofiq müəllim, çox haqlısınız. Həm Azərbaycan Prezidenti İlham Əliyev siyasi lider kimi artıq regional və dünya miqyasında ayrıca bir hadisə kimi qəbul olunur. Həm də Azərbaycan bir dövlət olaraq regionunda artıq müsbət mənada bir hadisədir. Bundan başqa MDB-nin Bişkek sammitinin deməli naxışlarından biri Azərbaycanın Qarabağ üzərində öz statusunu tamamilə bərpa etməsindən sonra Azərbaycan prezidentinin iştirak elədiyi ilk beynəlxalq, regional beynəlxalq təşkilat. Bu baxımdan prezidentimizə olan maraqlar təbiidir, gözləniləndir və ona ümidlər böyükdür. Niyə? Bayaq dediyiniz kimi, çox yaxşı vuruladınız, İlham Əliyev məhsuldar liderdir. Və məhz həmin məhsuldar qalib, müzəffər liderlə Rusiyanın prezidenti Vladimir Putin görüşündə ümid etdiyini bildirmişdi ki, iki dövlət arasında müzakirələr çox geniş əhatəli olacaqdır və mühüm qərarlar qəbul ediləcəkdir. Bu deməkdir ki, Rusiya kimi böyük bir dövlət, həm də MDB-nin üzvü kimi, Azərbaycanla münasibətlərində yeni bir mərhələyə yüksəlməkdə maraqlıdır. Bu, böyük nailiyyətlərdən biridir. Biz dərk eləməliyik ki, Azərbaycan hər bir təşkilatda, regional və beynəlxalq təşkilatda olduğu kimi MDB çərçivəsində də uğurlu olmalıdır ki, başlanan işlər bundan sonra da davam eləsin. Bu mənada bu sammitin gündəminə baxanda bayaq vurguladığınız 3-4 aspektin hamısını görə bilərik. Təhlükəsizliyin təmini məsələsi, regional inteqrasiya, regional iqtisadi əməkdaşlıq və bizim üçün də çox mühüm əhəmiyyəti olan kommunikasiyaların açılması. Bu 4 baxış bucağının mərkəzində Azərbaycan dayanır. Təhlükəsizlik məsələsində ümumiyyətlə ətrafımızda baş verənlərin analizini aparanda cənab prezident çox yaxşı bir fikir
söylədi ki, indi risklər artır. Risklərin artdığı, təhdidlərin çoxaldığı bir dövrdə ümumiyyətlə qlobal sistemin özü də sürüşkən olur. Orada deyək ki, hadisələrdən sonra hansı hadisələrin gələcəyini bir mənalı dəqiq proqnozlaşdırmaq mümkün olmur. Belə şəraitdə müstəqil dövlət necə davranmalıdır, necə siyasət yeritməlidir? Onun modelini İlham Əliyev vermişdir. Belə şəraitdə müstəqil dövlət həm regional miqyasda, həm beynəlxalq təşkilatlarda çox aspektli, çox istiqamətli, çox tərəfli siyasət yaradıb müəyyən bir şəbəkə yaratmalıdır ki, o orada olan ümumi mexanizmlər hesabına hər bir riski, yəni neytrallaşdırmaq mümkün olsun. Ya minimuma çevrilmək olsun. Və yaxud da ki, siyasi liderlərin bir yaxşı sözü var. Situasiyanı öz xeyrinə çevirə bilsin. Yəni ki, bu vəziyyətdə MDB görüşü Azərbaycan üçün ayrıca bir önəm kəsb edir. Bu təhlükəsizlik məsələsi. Regional inteqrasiya məsələsində gələndə Azərbaycan sözün həqiqi mənasında Prezident İlham Əliyevin səyi nəticəsində regional inteqrasiyanın uğurlu modelini yaradan dövlətlərdən biridir. Bunu həm Qafqazdakı situasiyada görürük. Məsələn, konkret misal deyim sizə, İlham Əliyevin Gürcüstana səfəri zamanı. Baxın, bütün dünyanın diqqəti, bütün dünyanın deyək böyük gücləri İsrail-Fələstin arasında olan münaqişəyə xasa yönələndə Azərbaycan prezidenti özünə xas olan təmkin və məhsuldarlıqla Gürcüstana getdi və çox olduqca gözəl bir platforma təklif elədi. Yenə də səbirlə dedi, Azərbaycan, Gürcüstan, Ermənistan platforması regionun xeyrinə olabilir. Bu da regional əməkdaşlıqda bir nümunədir. Regional iqtisadiyyətin formalaşmasında isə Azərbaycan deyərdim ki, ümumiyyətlə Avrasiya məkanında liderdir. Çünki Azərbaycanın həyata keçirdiyi çox müxtəlif layihələr, nəqliyyat logistika, enerji layihələri, yaşıl enerji layihəsi, informasiya texnologiyası layihələri, böyük beynəlxalq layihələrin tərkibində müxtəlif aspektli layihələr və yeni geosiyasi reallıqların yaradılması regional səviyyədə, məsələn, Bakı prosesi və s. və ilə axır. Bu mənada Azərbaycanın təcrübəsindən, Tökməli, mən hesab edirəm ki, MDB yararlanmalıdır. Ondan istifadə eləməlidir ki, necə xüsusi kəskinləşmiş ağır situasiyada belə pozitiv bir adım atıb əməkdaşlığı qura bilirsinizin modelini Azərbaycandan soruşa bilərlər. Nəhayət, kommunikasiyaların açılması bu olduqca prinsipial əhəmiyyətli məsələdir. Və bunun fonunda Ermənistanın Bişkekə getməməsinin səbəbləri aydın olur. İki şeydən. Birincisi, Ermənistan səmimi olaraq kommunikasiyaların açılmasına hələ hazır deyil. Deyil və istəmir. İstəmir, bəli. İkincisi, Ermənistanın özü idarə olunmur. Ona kənardan olan sifariş deyir ki, siz bu istiqamətdə gözləniləcək hər hansı pozitiv və müsbət dividenddən imtina eləyin. Bizə tərəf gəlin, sonrasına da baxarıq. Orada sabotaj yaradın, amma bizə tərəf yaxınlaşın. Ay, sağ olun. Bəli, tamamilə haqlısın. Ona görə də Ermənistan adəti üzrə heç bilmir ki, nə qərar qəbul eləsin. Və onların özləri bilərlər, təbii ki, biz ona qarşısı deyilik. Amma mən hesab edirəm ki, çox böyük səhv elədilər. Əlbəttə. Ünsiyyətdən, kommunikasiyadan qaçmaq çox böyük səhv elədilər. Təbii, təbii. Və Və göstərir ki, bu dövlətdə sağlam qüvvələr əgər varsa, varsa da, onlar üzdə deyirlər, ya gizlənirlər, ya nə bilim, sus bir vəziyyətdədirlər. Amma meydanda olanlar isə neynirlər? Hər bir yerə imkan dairəsində soyuq müharibə ruhunu gətirirlər. Bax, indi elə gördüyümüz bu MDB samitində də Ermənistan yoxdur. Nəyə görə? Axı, siz gələk ilk növbədə gəlib biləsiniz ki, orada... Mövzu nədən bəhs edir, sonra gündəlik nədən ibarət? Deməli, siz kənarlaşdırırsınız özünüzü, artıq başqa niyyətləriniz var və onlar, demək olar ki, əsas trendlərə zidd olan bir göstəricilərdir. Gəlin, indi bizim qısa fasiləmiz olmalıdır. Birazdan qayıdacaq studiyamıza. Əyləncəli həyat City Garden Nərimanovda. Mən bax, Quda, biz arvatları niyə gətirmədik bura? Bizim ev mebel şəhəri, Qafqazda ən böyük mebel şəhəridir. Arvatla da bura gəlsək, girəcəklər dükkana axşama kimi fır-fır-fırlanacaqlar. Sən gir birinci sıraya, mən də girim ikinci sıraya. Getdi! Getdi!
akşam saat 6 oldu. Hani ne istesek ben? Bana bak, cedeyi arvatlara diyeyim. Koy arvatlar gelip seçsinler. Ben de arvat çiğnene de hansına diyeyim. Sen ne bileyim, bak da hansına diyeyim sen dinle. Saçımın rengi parlaktı. İşartı kimi. Nece edim ki solmasın. L'Oréal Paris'ten Elsif Renk Eksperti. Kırmızı piyonlu formül saçlara ehate ederek rengin parlaklığını 10 haftaya dek saklıyor. Ultra benefşe şualardan ve solgunluğundan koruyor. Saç rengini uzun müddet parlak sakla. Elsif Renk Eksperti. L'Oréal Paris'ten. Çünkü siz buna layıksız. Zoluşka'nın arabası gece yarısı çevrilip oldu pendir. Seher yemeğiniz. Pendir. Yeni Balgabağ. Belece Zoluşka'nı tapmak isteyen prezident. Hansı prezident? Sehirli. Kaymaklı pendirden ve kesmiden hazırlanan prezident eridilmiş pendiriyle gününüz bak böyle başlasın. Mühteşem. Prezident eridilmiş pendiri. Yemeğin tadını çıkar. Alpen Gold şokoladının parlak tadının asanlığına işe saldığı pozitifli dalgaları. Mütlek geri dönecek. Alpen Gold'un parlak tadı. Pozitifle bölüş. Espumizan emulsiyası köp alametlerini aradan kaldırmağa kömeğidir. Espumizan. Körpe yatır, ana rahat. Yaşıl Hayat, City Garden Nerimanov'da. Senin makyaj temizleme vasitelerin kifayet kadar efektif değil. Garnier misiler suyunu sına. Hipoalergik formülü misiler ile magnet kimi çirki özüne çekir. Makyajı silir, temizleyir, hassas derini bile sakinleştirir. Dünya üzere nömre bir misiler brandi. Garnier. Keskin ağrı bizi sıkan da biz özümüz olabilmelik. Ağrının senin gücünü almağa koyma. Senin keyfini bozmağa da imkan verme. Dexalgin baş, diş, sümü ezele ve kadınlarda periyodik ağrıları süretle aradan kaldırır. Özünü olduğun gibi hisset ve hayatından haz al. Ağrıya galip gelmek istiyorsan Dexalgin. Berlin Kemi keyfiyeti. Yüzden çok nane teravetli gatta toplanmış unikal dat. Tik tak, senin yumuşak teravetin. Smişarikli rastişkanı karşıla. Aydındı. Hazine buradadır. Bakın, kalsiyum ve vitamin D ile dolu tabii şirin kesmikler. Gede göre Barış'ın evinde neler var. Rastişka her gün faydalı olmalıdır. Ağarmış saçlara kaygı mümkündü. L'Oréal Paris'ten Excellence krem saç boyası. Ağarmış hisseleri renkliyir ve saçları koruyor. 3 kat kaygı ve ağarmış hisselerin 100% boyanması. L'Oréal Paris'ten Excellence krem saç boyası. Öz çalarını seç. Biz buna layıkız. Geyimleriniz vaxt keçdikcə solur. Hər dəfə yenisini almağa tələsməyin. Pervulla geyimlərinizə daha yaxşı qulluq edin. Olifləri və rəngi yeniləyərək geyimləri 3 dəfə daha uzun ömürlü edir. Dəbə yeni baxış. Yenidir? Yox. Pervulla yuyulur. Həyatını sevinclə doldur. Kapi Palpinin doğum meyvəli dadı ilə istənilən ana təravət qad. Kapi. Həyat dolu. Saçımın rengi parlaktı. İşartı kimi. Nece edim ki solmasın. L'Oréal Paris'ten Elsif Renk Eksperti. Kırmızı piyonlu formül saçlara ehate ederek rengin parlaklığını 10 haftaya dek saklıyor. Ultra benefşe şualardan ve solgunluğundan koruyor. Saç rengini uzun müddet parlak sakla. Elsif Renk Eksperti. L'Oréal Paris'ten. Çünkü siz buna layıksız. Fergi yoktu. Soldakini seçtin ya sağdakini. İkisi de dadlı ve hırçıltılıdır. Fergi yoktu. Soldakini seçtin ya sağdakini.
İkisi de tatlı ve hırçıltılıdır. Təbiyyət bizi özünə səsləyir. Çünki ən gözəl bəzəyimiz, ən içdən gülümsəməmiz, ən xoş anlarımız təbii olandır. Natura, təbiyyətdən dad. Əgər əməkdaşlıq platformaları varsa, onlar gərək özünü doğrultsun və onların da faydalılıq əmzallarını müəyyən edən iştirakçıların fəallığıdır, onların olan marağıdır. Təbii ki, bu prosesdə qiyabi yanaşma heç vaxt özünü doğrultmur. Gərək əyani sürətdə hər bir üzv ölkə öz potensialını nümayiş etdirsin, öz imkanlarını təsdiqləsin və göstərsin ki, nəyi bacarır, nəyi təklif edir. Və bu zəmində əlbəttə ki, yeni-yeni əməkdaşlıq mexanizmləri də formalaşır. Və istər-istəməz onların kökündə orijinal ideyalar durur. Təbii ki, Azərbaycan bu istiqamətdə həqiqətən də çox böyük faydalı bir fəaliyyət göstərir və nəhayət MDB ilə bağlı da bizim çox böyük planlarımız var. Çünki əksər dövlətlər bu təşkilatda bizə yaxın dövlətlərdir. Burada nəhayət Türk dövlətlərinin əksəriyyəti təmsil olunub, yəni Orta Asiyada onlar qərarlaşıblar və nəhayət bizim özümüzün də elə marağımız həm şərqə doğru, həm qərbə doğrudur. Çünki istər-istəməz bəzi qüvvələr hətta qərb istiqamətindən bu təşkilata maraq göstərirlər. Vaxtilə Türkiyənin, sonra bizim qonşu olan İranın çox böyük bir həvəsi var idi ki, MDB-nin belə deyək, imkanlarını nəzərdən keçirirdilər. Və eləcə də əgər bu istiqamətdə MDB-nin nümayiş etdirdiyi belə deyək, potensial diqqətə gəlirsə, deməli, orada digər dövlətlər də bu quruma daxil olmasalar belə, onların da marağı yaranır ki, heç olmasa iki tərəfli formatda bəzi subyektlərlə münasibətlərini gücləndirsinlər və nəhayət, ümumiyyətlə, əməkdaşlığın çərçivələrini genişləndirsinlər. Orxan müəllim, mən istərdim, indi sizi biz eşidək, siz Kipr'dan gəlmişsiniz, Şimali Bəli. Kipr Respublikasından gəlmişsiniz və təbii ki, Kipr'ın özündə də ona məxsus bir gərginlik, belə deyək, trendləri var, çünki vaxtı ilə biz bilirik orada enozis prosesi yaşanırdı. Məsəl üçün zorla çalışırlar bu adanı Yunanistana bağlasınlar. Hətta orada bir təfriqəçi bir fəaliyyət də var idi. Ancaq Türkiyə Cümhuriyyətinin siyasi elitası, establishmenti bu prosesin qarşısını aldı. Bax, indi fəaliyyətlə bağlı, məsəl üçün orada fəaliyyət göstərən daha doğrusu qurumlar, təşkilatlar, iqtisadi zəmində MDB-yə nə dərəcədə onlar, məsəl üçün, yararlı ola bilərlər? Ümumiyyətlə, belə bir həvəs varmı ki, Azərbaycan öz yerində, digər ölkələrlə də, məsəl üçün, Şimali Kipr Respublikasının işçi qrupları, sonra biznes nümayəndələri fəal bir tərzdə münasibətlər yaratsınlar? Əlbəttə, bugün Şimali Kipr'in mövcud siyasi vəziyyəti onların istər müstəqil dövlətlər birliyində, və istərsə də, əsasən son illərdə Azərbaycanın da, Cənab Prezidentin də böyük dəstəyi ilə Şimali Kipr Türk Respublikasının Türk Dövlətlər Birliyində təmsil olunmağı əslində Müstəqil Dövlətlər Birliyi kimi beynəlxalq digər platformlarda da təmsil olunacağı həm ümidi artırdı, həm də bu istiqamətdə yeni bir yol xəritəsi olmuş oldu. Bugün Müstəqil Dövlətlər Birliyində təmsil olunan ölkələrə baxdığımız zaman demək olar ki, Azərbaycan tam müstəqil bir dövlət kimi orada təmsil olunur. Həm beynəlxalq platformlardakı özünə məxsus, sizin də ifadə etdiyiniz kimi, Cənab Prezidentin orijinal ideyalarının mövcud olmağı və eyni zamanda iqtisadi cəhətdən tam müstəqil olmağı bizi gələcəkdə digər Türk dövlətlərinin də və digər platformlarda da qardaş ölkələrin təmsiliyyətinə dəstək verməyə şərait yaradacaqdır. Bugün Kıbrısına müqayisə eləyəndə 1974-cü ildə Türkiyə adada qalıcı sülhü elan etmək üçün Türk əsgəri ora çıxarış eləyərkən, o ilin baş naziri
Bülent Ecevit çok güzel bir açıklama verirdi medya. O deyirdi ki, Türk əsgəri Kipir adasına sadece Türkler üçün sülh götürmür. Adada kalıcı sülh istəyir, diğer halklara da sülh istəyir. Aslında bugün Azerbaycan uzun iller boyunca dünyada Qarabağa sülh səslənişi içerisinde bir siyaset yapardı. Ve bunun neticesi olmadığı için Dağlıq Qarabağ zəfərini biz elde etmiş olduq. Bugün regionda qalıcı sülhü bərpa etmək gücünə, iktidarına sahib olan ölkə Azərbaycandır. Bugün artık bütün bu iller ərzində Qarabağ zəfərinə qədər Cənab Prezident ve Azərbaycanın bütün diplomatik korpusları Qarabağın işğal faktı ilə bağlı siyaset aparırdıqsa, artık bugün bütün beynəlxalq platformda Azərbaycan regionda qalıcı sülhün müzakirəsi ilə bağlı öz siyasetini aparır. Bir de esasen sadece fiziki müharibeler ehemmiyyatlı değil. Bununla birlikte de kalıcı iktisadi sülh ehemmiyyatlıdır. Ve bizim bugün ister müstəqil dövlətler birliğinde olsun, isterse de Avropa Birliği ve diğer birleşmeler içerisinde Azerbaycan kalıcı iktisadi siyasi ideyalarıyla da öz aktuallığını meydana koymuş olur. Bugün dünyada müxtəlif birlikler var. Avropa Birliği, Avrasiya Birliği, Asiya Birliği, Müstəqil Dövlətlər Birliği. Ancaq bir başka reallıq var, tarixi reallıq var ki, artık Türk Dövlətləri Təşkilatı, Türk Dövlətlər Birliği de bu birliklər arasında yeni bir ritimdir. Ve dünyanın ictimai siyasi istiqamətinə, fəaliyyətinə, təsir gücünə malik bir birlik olarak öz mövqeyini, öz aktuallığını koruyur. Həm də o, belə deyək, Avrasiya məkanında ən azı bağlayıcı rol üzerinde çalışır ki, şərqlə qərb arasında ahengdar bir xətlər yaransın. Məsəl üçün, biz elə orta dəhlizi götürsək, görərik ki, Türk dövlətlərinin burada xüsusi rolu var. Yəni, faktik olarak böyük bir arealı özündə birləşdirərək, onlar çalışırlar, çox harmonik bir şərait formalaşdırsınlar ki, orada rəngimələr olmasın. Qafqaz bölgəsinə baxdığımız zaman, bizim burada həyata geçirdiyimiz iqtisadi böyük layihələr əslində sadəcə region üçün deyil. Mənim demək istədiyim əslində biz regiona zəfər tarixində də biz regiona zəfər gətirmək iddiasında olmuş bir dövlətdir. Yəni bugün artıq biz bu beynəlxalq layihələrlə, iqtisadi layihələrlə sadəcə Qafqazda yaşayan, Güney Qafqazda yaşayan Azərbaycanlıların həyatına refah gətirmək, yaxşı yaşamasını təmin eləmək niyyətində deyilik. Həmçinin qonşularımızın və bugünə deyil, biraz keçmişə baxdığımız zaman keçmişdə Azərbaycan multikultural dəyərlərin təbliği ilə bağlı, yaşaması ilə bağlı Cənab Prezidentin ideyaları var idi və dünyada yeni düşüncə formalaşdırmağa başladı ki, bəli, dünyada multikultural dəyərlər də var. Orxan müəllim, üzr istəyirəm, o tək keçmişə aid deyil. Bugün də Azərbaycan onları təbliğ eləyir. Və hətta biz bunun kökünü qoymuş bir dövlət olduq. Biz onların gücünü həm hiss edirik, həm də ondan bəhrələnirik. Çünki ölkə daxilində, həqiqətən də, bütün o tolerantlıq, sonra digər xalqların, xırda, belə deyək, icmaların və s. onların hamısının dəyərləri bizim üçün doğmadır. Çünki faktiki olaraq şərait elə bir şəraitdir ki, burada qaynayıb qarışırıq hamımız bir-birimizə və bu bizim azərbaycançılıq məfkürəmizdən irəli gələn bir şeydir. Bəli, biz ölkəmiz, doğma vətənimizdə yaşayanlardan fərqli olaraq biz xaricdə yaşayırıq. Xaricdə yaşayan çox milyonlu soydaşlarımız var. Bizim uzaq məsafədən, xaricdən ölkəmizə baxarkən və fəaliyyət göstərdiyimiz ölkələrdə insanların bizə mövqeyi demək olar ki, tamamen dəyişibdir. Çünki bu bizim zəfər əldə etdiyimiz tarixə qədər dünyanın bizə yanaşma metodu ilə bugün yanaşma metodu arasında çox böyük fərq var. Təbii ki, burada zəfər əldə etmiş ölkə ilə yanaşı iqtisadi cəhətdən, bütün beynəlxalq platformlarda ortalığa müstəqil mövqe qoya bilməyimizlə bağlıdır. Bugün global dünyada müzakirə olunan müxtəlif məsələlər vardır. Deyək ki, təbiyyətlə bağlı, kosmosda yeni ərazilərin kəşfi ilə və yaxud da orada gələcəyə dönəlik projelərlə bağlı. Biz bugün istənilən halda dünyada geçen bütün proseslərin, beynəlxalq proseslərin artıq mərkəzinə çevrilmişik. Bizim ölkəmizin həyata geçirdiği xüsusilə xarici siyaset, xarici ölkələrdəki həm soydaşlarımızı, həm də Azərbaycan dostlarını sevindirir. Bugün bütün dünyanın gözü qarşısında bir müharibə gedir.
həm Ərəb ölkələri istiqamətində və istər bizə yaxın olan ölkələrə baxdığımız zaman bizim yaxın tarixdə həyata keçirdiyimiz bu fəaliyyətlər, bu münaqişələrə qarşı, bu münaqişələrin sülhlə nəticələnməsinə qarşı həyata keçirdiyimiz siyasət nümunəvi bir siyasətdir. Və bugün sevindirici haldır ki, xaricdə yaşayan azərbaycanlılar və eyni zamanda xaricdə olan Azərbaycan dostları bizim təbliğatçımıza çevrilibdir. Müstəqil Dövlətlər Birliyində də, Müstəqil Dövlətlər Birliyinə baxdığımız zaman orada təmsil olunan siyasi liderlərə, o siyasi liderlər arasında Azərbaycan Prezidentinin xüsusi çəkisi var. Bu sadəcə onunla bağlı deyil ki, bizim regionda enerji cəhətdən gücümüz var, iqtisadi layihələrin baş rolu oyuncusuyuq. Bu həmsinin onunla bağlıdır ki, Azərbaycan dövlət başçısı və Azərbaycan sadəcə Azərbaycan xalqının gələcəyi ilə bağlı beynəlxalq layihələrə qoşulmur. Həmçinin həm bölgədə, həmçinin dünyada iqtisadi ritmə qatqı qoyacaq və bu iqtisadi münasibətləri inkişaf etdirəcək fəaliyyətlər içərisində. Bəli, və bu özünə məxsus bir modeldir və həm də başqa dövlətlər tərəfindən təqdir olunan bir modeldir. Çünki həqiqətən də Azərbaycan innovativ yanaşma nümayiş etdirərək, hətta bəzi hallarda ilk baxışdan qeyri-real görünən şeylərin bir çoxunu real vəziyyətə gətirib çıxarda bilmişdir. Bu qayğı ilə bağlıdır biraz da, üzr istəyirəm. Azərbaycan beynəlxalq qayğı sərgiləyir. Bugün biz dünya beynəlxalq qayğı sərgiləyir. Yəni sözümü canı odur ki, faktiki olaraq hər bir dövlət, onun siyasi qüvvələri, hətta rəhbərliyində olan liderlər, onlar tək öz normal liderlər, yəni sağlam ruhda olan liderlər, onlar tək öz ölkələrinin və öz bölgələrinin deyil, həm də uzaq məkanlarda olan bölgələrin qayğıları ilə yaşayırlar. Elə biz ən azı Cənub Qaz Dəhlizini, məsəl üçün, göz önünə gətirsək, görərik ki, bu nə dərəcədə unikal bir layihə idi və necə o, belə deyək, ideyadan reallığa çevrildi, baxmayaraq ki, ona qarşı çıxan qüvvələr var idi və s. Və MDB məkanının özündə də Azərbaycanın rolu kifayət qədər çox işlək bir vəziyyəti xatırladır. Digər tərəfdən də biz özümüzlə, həm də digər tərəfdaşlarımıza təkan verici impulsları göndərə bilirik və onlar da onu adekvat şəkildə tuturlar. Amma məsələ belə bir tərzdə qurulub ki, əgər hər hansı bir oyundan, siyasi oyundan, geosiyasi bir partiyadan sən əgər dividend götürmək istəyirsənsə, sən gələk bu oyunda olasan. Bəli. Düzdür, siyasətdə elə bir model də var ki, məsəl üçün, oynamaya sən dividend götürürsən. Bunu Azərbaycan bacardı, biz bu yaxınlarda bir neçə gün əvvəl Granada görüşündəki orada Avropanın siyasi təhsilatlarının görüşüydü və bayaqları bizim həmkarımız Vüsal Mətləb də ona işarə etdi ki, demək, Nikol Paşinyan 6 saatlik yolu qət edərək getdi, Granadaya çıxdı, amma buradan bura 3 saatlik yolu gəlmək istəmədi. Və Azərbaycan Granada görüşündə oynamaya öz xallarını götürdü və biz faktiki olaraq gördük nə dərəcədə Ermənistan və onun havadarları faktiki olaraq tərksilah olundular. Çünki onlar hansısa bir sənədə imza attılar, təbii o sənədin, əgər orada Azərbaycan prezidentinin imzası yoxdursa, onun legitim qüvvəsi yoxdur, amma hər halda onlar kollektiv şəkildə Azərbaycanın ərazi bütövlüyünü tanıdılar. Amma bu MDB məkanına gəldikdə isə, Samir müəllim, mən elə başa düşürəm ki, bax, burada Ermənistan yenə də əcaib bir mövqeyə sərgiləyir. Demək ki, bu demarşdır öz-özlüyündə. Digər tərəfdən də proseslərdən, həm də öhdəliklərdən yayınma deməkdir. Bax, bu boşluq yaranırsa, onu digər üzv ölkələri necə hiss eləyəcəklər? Bax, hiss edə biləcəklərmi? Yoxsa elə Ermənistanın adı vardı, burada özü yoxdur. Aydındır. Tofiq müəllim, yaşadığımız indiki dövr real politika dövrüdür. Yəni, bugün aparılan siyasətlərin təməlində real siyasətlər dayanır. Yəni, utopiyalarla, belə deyək, sifarişli fikirlərlə siyasət yürütmək çətin məsələdir. Yəni, real hədəflər durur. Bəli, ortaya real hədəf qoyulmalıdır və o hədəfə doğru ilərləmək lazımdır. Və bugün Azərbaycanın nümayiş etdirdiyi birinci məsələ ondan ibarətdir ki, biz hər bir platformada real olaraq iştirak etməklə hər bir tərəfə öz imkanlarımızı təklif edirik. Yəni, burada bizim üçün təkcə Avropa İttifaqı və yaxud da ki, qoşulmama hərəkat deyil. Bax, bugün biz MDB çərçivəsində də fəaliyyətimizi genişləndiririk. Niyə? Çünki MDB-yə daxil olan dövlətlərin bir neçəsi
Azərbaycanla həm də Türk Dövlətlər Təşkilatı çərçivəsində bir yerdə fəaliyyət göstərirlər. Biz regional güc balansını kənara qoya bilmərik. Aydın məsələdir, Rusiya dünyanın hələ də müəyyən güc mərkəzindən biri sayılır və belə də qəbul olunur. İstənilən nöqtədə təsir etmək imkanları var. Ona görə də bu günlərim bizdən fərqli olaraq Ermənistanın MDB dövlət başçıları zirvə toplantısına gəlməyib Granada'ya getməsi bunu deməyə əsas verir ki, deməli Ermənistanın siyasətində hələ də ciddi boşluqlar var və onu doldura bilmirlər və onların etdiyi boşluqları MDB çərçivəsində digər dövlətlər hiss eləyəcək. Bu necə hiss olunacaq? Çünki MDB-yə daxil olan dövlətlərin əksəriyyəti ilə Ermənistan həm Avrasiya İttifaqında bir yerdə fəaliyyət göstərirlər, həm də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında da bir yerdədirlər. Baxın, ötən ilin noyabr ayının 22-sində Ermənistanda keçirilən kollektiv müqaviləsi təşkilatı üzv olan dövlətlərin zirvə toplantısında hər kəs sənədə imza atdı. Yekun sənədə qol çəkmədi. Bəli, yekun sənədə Paşinyan qol çəkmədi. Öz evində, öz sənədində qol çəkmədi. Yəni, bu əslində dövlətin qeyri-ciddi olmasından xəbər verir. Bu birinci tərəf. İkinci bir tərəf. Bugün Ermənistanın potensial olaraq tutunduğu iqtisadi baxımdan birinci tərəf Rusiyadır. Biz bunu faktdır. Erməni əhalisi orada yaşayır, Rusiyada və Rusiya Ermənistan dəmir yollarının 75%-dən yuxarısı Rusiyanın nəzarətindədir. Ümumiyyətlə, bütün üzr istəyirəm sizdən ən böyük təsisatlarının, təşkilatlarının və müəssisələrinin hamısının səhmləri, demək olar ki, nəzarət səhmləri hamısı Rusiyanın əlində, Rusiyanın biznes qrupları əlində. Ona görə də baxın, belə bir məqamda birdən-birə bir böyük dövləti kənara itəliyib gedib başqalarından yapışmağı əslində bu böyük ciddi səhvdir. Çox ciddi, yəni onu bağışlamayacaqlar qədər böyük bir ciddi səhvdir. Sənəm, bax sizin sözünüzə qüvvət olaraq bir sual verim. İki gün əvvəl Rusiyanın bir nüfuzlu demək araşdırmaçısı belə bir fikir ifadə etdi ki, Ermənistanın Rusiyadan uzaqlaşmasına inanmayın. O bunu istəsə də onu bacarmayacaq. Çünki Ermənistanın açarları, iqtisadi açarları bizim əlimizdədir. Bəli, bəli. Belə bir fikir söylədi. Bəli, baxın, bu günlərim mən boşuna demədim ki, erməni əhalisi Rusiyada işləyirlər. Təqribən 1,5 milyondan yuxarı erməni bugün həm Rusiya ərazisindədir və kifayət qədər 2 milyondan çoxdur, Samir müəllim. İndi artıq onu hətta prezident Putin demişdi ki, 2,5 milyon civarındadır ermənilərin rəsmi sayı. Rəsmi statistikada 1,5 milyondan yuxarı deyirlər. Təbii ki, orada qeydiyyatı olmayanlar var, çoxsu müxtəlif yollar ora gələnlər var. Ola bilsin ki, 2 milyondan da daha çox, 2 milyon yarıma qədər gəlib çıxır. Nəyə görə mənim yadıma gəlir? Çünki Putin hətta müqayisə apardı, dedi ki, Rusiyada yaşayan ermənilərin sayı Ermənistanda yaşayan çoxdur say etibarilə. Və elə Volqoqrad ərazisinin demək olar ki, böyük əksəriyyəti o ərazilərdə demək olar ki, ermənilər artıq qəsəbə salıb yaşayırlar, kənd salıb yaşayırlar, böyük bir yaşayış məskənində. Sözümün əsas canı nədən ibarət? Yəni Paşinyanın birdən-birə bu cür səmt yön dəyişdirməsi Ermənistanı özünün zərbə altına qoyacaq. Bu aydın məsələdir. Bunun zərbəsi Paşinyana dəymək deyəndə ki, Paşinyan uzaq başı bir çevrilişdən çevirib yola salıb. Amma bunun zərbəsi Ermənistana dəyəcək. Bu birinci tərəf. İkinci tərəfə gəldi isə, yəni Azərbaycan üçün fərqi yoxdur. Baxın, bu günlərim MDB çərçivəsində əməkdaşlıq eləyir. Türk dövlətləri çərçivəsində əməkdaşlıq eləyir. Avropa İttifaqı ilə də əməkdaşlıq, şərq tərəfdaşlığı çərçivəsində, hətta qonşuluq siyasəti ilə də belə Avropa İttifaqına münasibətləri var. Yəni, real politikanı düzgün dəyərləndirə bilmir. Üstəlik, hələ o dövlətlər ki var, onların əksəriyyəti ilə o həm KTMT-də bir yerdədirlər və bu günlərimdə Ermənistanın iki dövlətlərin ərazisini Rusiya qoruyur, yəni faktdır və 102-ci bazası var orada. Yəni, bunların hamısını bir kənara atır. Üstəlik də iqtisadi baxımdan da ora bağlıdır və bugün həm Ermənistanın kənd təsərrüfatı məhsullarının təqribən 70-75%-dən yuxarısı Rusiya bazarlarına daşınır. Yəni, bu kifayət qədər ciddi rəqəmlərdirlər. Və əslində, Ermənistan gərək hamıdan çox maraqlı olaydı ki, bəli, o prosesdə iştirak eləyirdi. Amma bəli, olay yayındı. Yəni, ciddi dövlətlər bütün platformalarda iştirak eləyirlər. Mövqeylərini ortaya qoyurlar. O qəbul olunsa da, olunmasa da. Ortaya qoyurlar. Təbii ki, Paşinyanın indiki hərəkəti sanki bir uşağın nədənsə qorxub çəkinib qaçmağı kimidir. Mən hesab edirəm ki, əslində Paşinyan ora niyə gəlmədi? Səbəbi, bir dənə səbəb var. Roma statusunu qəbul elədilər. Açığı, Paşinyan Putinlə üzdə gəlməyə qorxur.
Yəni görüntü bunu deyir, açığı. Yəni fakt budur. İndi bunu əslində amma deyirdi ki, Roma statutunu biz Putin'e karşı yok, Azerbaycan'a karşı kabul etmiş. Azerbaycan'a karşı kabul, Azerbaycan'dan kimi veriblər ki məhkəməyə? Yani bu fakt odur ki, fakt odur ki, ona kalmış olsa gerek onda Robert Koçaryan'ı, Seyir Sarkisyan'ı bize versin. Çevrəndə bu axı cinayətkar çəbəkədirlər, onları verməlidir. Ki verəcək də sonunda, onu elə özü verəcək, Paşinyan özü təhvil verəcək. Məsələnin ikinci önəmli tərəfi ondan ibarət ki, Tofiq müəllim, bu günlərim Ermənistanın tutduğu mövqeyi bəzi dövlətlərə sərf edir. Hansı ki o dövlətlər bir tərəfdən Azərbaycanla əməkdaşlığa üstünlük verirlər, iqtisadi tərəfdən, Avropa İttifaqında təmsil olunurlar. İkinci bir tərəfdən Rusiyaya baskı siyasəti yürütmək istəyir. Mən açıq deyim, mənim üçün önəmli olan Azərbaycan dövlətinin maraqlarıdır. Amma reallıq bundan ibarət ki, Paşinyanın bugünkü hərəkəti Ermənistanı təkcə Azərbaycanla üzə qoymadı. Eyni zamanda Ermənistanı MDB-yə daxil olan digər dövlətlərlə də üzə qoydu və bu günlərim hələ də Avrasiyaya yönəlik olan Ermənistanda siyasətçilər var. Onlar bir gün baş qaldıracaqlar. İndi onun nə dərəcədə təsiri ona olacaq, o artıq ikinci məsələdir. Amma görünən ondan ibarətdir ki, o dövlətlər ki, bu günlərim MDB çərçivəsində bir yerə yığılıblar, ciddi məsələləri müzakirə edirlər, aydın məsələdir ki, bu dövlətlərin hər biri, xüsusilə də Avrasiya belə deyək, materikində əsas qlobal səviyyəli nəqliyyat kommunikasiya xətlərinə sahib olan və yaxud da ki, onların təsir imkanları olan dövlətlərdirlər. Baxın, elə sizinə qeyd etdiyiniz bir kəmər bir yol layihəsi, onun orta koridoru Türk dövlətlərindən keçir ki, bunların da hər biri bunu təmsil olunurlar və eyni zamanda enerji daşıyıcıların böyük əksəriyyəti bu dövlətlərdədir. Bəli. Yəni, bundan hamısını göz ardı etmək olmaz. Əgər edirsə, deməli, o dövlətin hardasa problemləri var. Deyirsiniz, yəni öz mövqeyinə görə, hətta mən deyərdim, coğrafi belə deyək də, yerinə görə Ermənistan hardasa arabanın 5-ci təkərinə bənzər bir subyektdir. O çalışardı ki, məsəl üçün. Heç o 5-ci təkərə də düşə bilmir. O ampuladan biraz qurtulsun, geri çəkilsin, əksinə məsəl üçün inteqrasiya sxemlərinə doğru hərəkət eləsin, ancaq bunu etmək istəmir. Və təbii burada itirən Ermənistan özüdür. Üzürsəm, dövlət bitirmir. Görünür ki, bu Gürcüstan və Saqaşvili nümunəsini tez unudublar. Yəni, fakt qərb ölkələri Saqaşvilini ortada qoydular. Hər halda Ermənistan dövlətinin və hökumətinin indi yeritdiyi siyasət çox məsuliyyətsiz və məntiqsiz siyasətdir. Və bunun bir çox həm səbəbləri var, həm göstəriciləri var. Biz bu vaxtda danışmışıq, danışacaq da. Ancaq Ermənistan indi yeni belə dönəmdə, belə deyək də, özünə məxsus bir, mən deyərdim, pozucu rol oynayır. Və əlbəttə ki, o ikinci dərəcəli bir subyektə çevrilib. Mən xatırladım ki, biz, hörmətli tamaşaçılar, bir günləri Qırğızıstanın paytaxtı Bişkek şəhərində MDB dövlət başçılarının şurasının iclasından bəhs edirik və bir neçə dəqiqədən sonra bunu xahiş edirəm nəzərdən qaçırmayasınız. Prezident İlham Əliyevin bu iclasdakı çıxışı olacaq. Gəlin onu biraz sonra bir yerdə izləyək. Azərbaycan televiziyası canlı onu yayımlayacaq. Yəni diqqətiniz bizdə olsa və Azərbaycan televiziyasına köklənsəz, əlbəttə ki, siz bunu görəcəksiniz. Belə və nəhayət dünənləri Prezident İlham Əliyev, Prezident Vladimir Putinlə görüşüb, bilirsiniz və burada diqqət çəkən, belə deyək, xüsusiyyət ondan ibarətdir ki, dünənləri məhz Prezident Putinin Qırğızıstan Respublikasına dövlət səfəri demək baş tutdu və o səfər çərçivəsində Prezident Putin İlham Əliyevlə görüşmək üçün vaxt ayırmışdı və bu görüş həqiqətən də çox məhsuldar olub, çünki iki dövlət rəhbəri onları məsləhətləşiblər, danışıqlar aparıblar və hətta bəzi məqamlarda diqqətə gətirdilər ki, onlar böyük əhəmiyyət kəsb edirlər. Mən elə başa düşürəm ki, elə Azərbaycan-Rusiya münasibətləri özü çox MDB məkanında işlək bir amilə çevrilib. Yəni, bu həm bizim işgüzarımızdan irəli gələn bir, belə deyək, göstəricidir. Digər tərəfdən Rusiyada çox müvafiq tərzdə Azərbaycanın həm rolunu, həm yerini, həm bacarığını dəyərləndirir. Və mənə elə gəlir ki, bu istiqamətdə bizim hətta çox əsaslarımız var ki, biz böyük artımların şahidi olaq ən yaxın zamanlarda. Çünki hər iki tərəfin belə bir istəyi var. Necə düşünürsünüz? Tövbək müəllim, mən də bu məsələdə çox ümitliyəm. Çünki bayaq vurğuladıq, indi həmkarlarımız da müxtəlif aspektləri də vurğuladılar. Azərbaycan dövlət olaraq, Azərbaycan dövlət başçısı, lider olaraq elə siyasət yeridir ki,
əməkdaşlığa, təhlükəsizliyə, sülhə xidmət eləsin. Çox üzr istəyirəm sizdən, Füzuli müəllim, birazdan biz qayıdacağıq. Artıq biz indi köklənirik tərzdən Bişkəkə. Gəlin, baxaq biz bayaq vəd etdiyimiz demək, bloku, sonra söhbətimizi davam etdirəcəyik. Sonra, Уважаемые главы государств, прежде всего хотел бы поблагодарить президента Кыргызстана Садыра Нурбужоевича Капарова за гостеприимство и высокий уровень организации мероприятий. Рад, что дружеские и братские отношения между Кыргызстаном и Азербайджаном успешно развиваются. Достигнутые договоренности во время взаимных визитов глав государств выполняются. Азербайджан начал реализацию инвестиционных проектов в Кыргызстане. В целях углубления сотрудничества создан Азербайджано-Кыргызский инвестиционный фонд. Пользуясь случаем, хотел бы поздравить руководство Кыргызстана с успехами в социально-экономическом развитии стран. Хотел бы пожелать успехов уважаемому Владимиру Владимировичу Путину в осуществлении Российской Федерации председательства в СНГ в следующем году. Знаменательным событием нашего мероприятия является награждение президента Узбекистана, уважаемого Шавката Мирамоновича Мирзиёева, почетным знаком СНГ. Поздравляю Шавката Мирамоновича с этой заслуженной наградой. Другим важным событием, связанным с братским Узбекистаном, является решение об объявлении города Самарканд культурной столицей Содружества в 2024 году. Гуманитарная сфера является одной из основных в рамках нашего Содружества. Азербайджан вносит большой вклад в дело развития наших отношений в этой сфере. Хотел бы выразить благодарность коллегам за поддержку кандидатуры Азербайджана на проведение третьих игр СНГ в 2025 году. Уверен, что третьи игры СНГ, помимо укрепления нашего сотрудничества в спортивной сфере, станут также еще одной демонстрацией нашего успешного взаимодействия на пространстве Содружества. Пользуясь случаем, хотел бы поздравить президента Беларуси, уважаемого Александра Григорьевича Лукашенко, с успешным проведением вторых игр СНГ. Уважаемые коллеги, укрепление наших экономических связей приносит позитивный результат. В прошлом году объем товарооборота между Азербайджаном и странами СНГ вырос почти на 30%. В этом году рост еще на более чем 20%. Азербайджан для многих стран СНГ является надежным партнером транзитно-транспортной сети. Многие страны, члены СНГ, активно пользуются транзитными возможностями Азербайджана по транспортным коридорам Восток-Запад и Север-Юг. Реализуемые и перспективные проекты по расширению пропускной способности этих двух транспортных коридоров будут служить делу укрепления транспортной безопасности наших стран, увеличению товарооборота. Еще раз хотел бы выразить благодарность президенту Кыргызстана за прекрасную организацию мероприятия и уверен, что результаты саммита будут служить делу дальнейшего укрепления нашего сотрудничества. Благодарю за внимание. Спасибо, Андрей Владимирович. Onlayn rejimdə Prezident İlham Əliyevin MDB Dövlət Başları Şurasının iclasındakı çıxışını dinlədik. Əlbəttə, həmişə olduğu kimi Azərbaycan lideri əsas məqamlara köklənərək bildirdi ki, ölkələrimiz arasında olan iqtisadi əlaqələr, humanitar əlaqələr, sosial zəmində olan bizim layihələr və sair onlar hamısı vacib əhəmiyyət kəsb edir. Və bir eşitdiyiniz kimi, həm də 25-ci ildə artıq MDB İdman oyunları Azərbaycanda keçiriləcək. Yəni, yeni formatların yaranması bir daha xalqların bir-birinə daha yaxın olmasına şərait yaradır və göstərir ki, bu xoş məram müxtəlif sahələrdə özünü gərək göstərsin və təsdiqləsin. Füzuli müəllim, bayaqları sizdə biz dayandıq. Elə
siz de eşittiniz indi Prezident İlham Əliyevin çıxışını. İstərdim ki, həm də ona münasibət bildirəsiniz. Buyurun. Azərbaycan Dövlət Başçısının Bişkekdəki bu çıxışı, dinlədiyimiz çıxışı həm konkret idi, həm reallığa tam uyğun idi, həm də müəyyən proqnozlar verməyə əsas verir. Belə hiss olunur ki, Azərbaycan müxtəlif istiqamətlərdə, o cümlədən nəqliyyat təhlükəsizliyinin təmin olunması istiqamətində MDB dövlətləri məkanında fəaliyyətini daha da gücləndirəcək. Bu, həm regional miqyas üçün, həm iki tərəfli əməkdaşlıq üçün, həm də Türk Dövlətləri Təşkilatının üzvü kimi Azərbaycanın bir qurşaq, bir yol kəməri layihəsində fəallığını daha da artıracağını düşünürəm. İkinci, cənab prezident çox dəqiq rəqəmlər söylədi. Ticarət dövriyyəsi 30% artmışdır və 20% artırılacağı gözlənilir. Bu deməkdir ki, faktiki olaraq indiyə qədər mövcud olan reallığın yarısı qədər, 50% qədər cəmi Azərbaycanın bu sahədə fəaliyyəti genişlənəcək və bu ticarət dövriyyəsinin artması deməli, çəkdi ticarətlə bağlı deyil. Bu həm də geosiyasət, həm siyasət, həm xalqlar arasında əlaqələrin daha da genişlənməsidir, dövlətlər arasında münasibətlərin inkişaf etməsidir. Etibar mühitinin də güclənməsidir. Bəli, tamamilə doğrudur. Etibarlıq mühitinin də güclənməsidir. Və bunun fonunda biz baxsaq MDB məkanında Azərbaycanın fəaliyyətinə prezidentin son çıxışı deməli, prizmasında, onda görürük ki, Azərbaycan nəzərdə tutduğu bütün istiqamətlərdə fəaliyyətini yeni məhsuldar səviyyəyə yüksəltməkdə tam qərarlıdır. Qərarlı. Həm iki tərəfli münasibətlərdə, həm də MDB-nin çərçivəsində. Çox tərəfli. Bəli, onun üzvü kimi hər tərəfli inkişafa hazırdır. Bu nəyə göstərir? Bu onu göstərir ki, Azərbaycan prezidentinin siyasi fəaliyyətində illərdir müşahidə olunan humanitarlıq, sülhə, barışa və əməkdaşlığa xidmət eləmək xətti getdikcə daha da güclənəcək. O baxımdan bu sizin bayaq verdiyiniz sualı Azərbaycan-Rusiya münasibətlərinə baxanda bir özəlliyi vurğulamaq istəyirəm ki, Azərbaycan postsovet məkanında, bəlkə də Avrasiya məkanında yeganə dövlətdir ki, öz regionunda, yerləşdiyi regionda, regionun iki çox güclü dövləti ilə strateji müttəfiqlik sənədi imzalamışdır. Strateji müttəfiq kimi o iki dövlətlə münasibət qura bilmişdi. Biri Türkiyədir, Şuşa bəyannaməsi, o birisi də Rusiyadır, bilirsiniz. 22-ci ilə, bəli, fevralın 22-sində. Bəli, tamamilə doğrudur və o imzalamışdır. Bu iki strateji müttəfiqi bir araya gətirmək geosiyasi, iqtisadi, mədəni, kommunikasiya həm də mənəvi baxımdan olduqca böyük bir hadisədir. Azərbaycan faktiki olaraq böyük bir regionda, böyük bir məkanda, Avrasiya məkanında iki böyük gücün sülh, barış və əməkdaşlıq uğrunda çalışmalarını birləşdirə bilər. Onlar arasında körpü rolunu oynaya bilər. Və bir tərəfdən Türkiyə ilə strateji müttəfiqliyini təmin eləmək, o biri tərəfdən isə Rusiya ilə strateji müttəfiqliyi təmin eləməklə Azərbaycan deməli, qüvvələri birləşdirməyin nümunəsini göstərir ki, bu tamamilə Ermənistanın xislətinə ziddir. Buna görə də Vladimir Putinlə İlham Əliyevin Bişkekdəki son danışıqlarında bizə çatan informasiyaları deyirəm, üzdə olan informasiyaları geniş əməkdaşlıq, təhlükəsizlik, kommunikasiya sahəsində əməkdaşlığın inkişaf etdirilməsi haqqında danışılan olduqca prinsipal əhəmiyyət daşıyan bir şeydir. Bu o deməkdir ki, mən belə başa düşünürəm ki, Azərbaycan həm regionda mövqeyini möhkəmləndirir, həm də Qarabağ üzərində nəzarətini tam eləyəndən sonra beynəlxalq hüquq çərçivəsində dünyanın istənilən gücü ilə pozitiv mənada münasibət qurmaqda qərarlıdır və bu işi davam etdirəcəkdir. Həm Avropa istiqamətində elətdirir, enerji layihələri də inkişaf eləyir, o cümlədən Rusiya ilə də əməkdaşlıq, siz də hamımızda bilirik ki, İranla da son vaxtları münasibətlərdə bir konstruktivizm vardır ki, mən tam əminəm ki, onun da əsasında Azərbaycan prezidenti durur. Bu o deməkdir ki, Azərbaycan sözün həqiqi mənasında Cənubi Qafqazın geosiyasi düyün nöqtəsi, geosiyasi reallıq yaradan, həll edici, aparıcı lider dövlətidir. Əlbəttə. Və bir daha mən istəyirəm xatırladım ki, MDB dövlət başçılarının şurasındakı iclasda Prezident İlham Əliyevin çıxışı çox vacib məqamlara həsr olunmuşdu. Qısa, amma çox məzmunlu bir nitq idi. Və orada təsadüfdən Prezident İlham Əliyev investisiya layihələrinin demək, vacibliyini göz önünə gətirmədi. Söz burasındadır ki,
faktiki olarak həm iki tərəfli formatta siz dediğiniz kimi, həm çox tərəfli formatta biz bu istiqamətdə də həmişə açığıq. Yəni açıq siyasət yeridirik və investisiya fondlarının yaranmasıdır, sonra birgə investisiya qoyuluşudur və s. Bunlar hamısı bizim üçün necə deyirlər, artıq öyrəndiyimiz dərslərdir və onların da bəhrəsini biz alırıq. Amma MDB özü də, istər MDB özü olsun, istərsə onun ayrı-ayrı subyektləri, xüsusilə Azərbaycan, həmişə biz açıq siyasət yeridirik. Yəni biz həm də əməkdaşlığa çox böyük həvəslə yaxınlaşırıq. Bax bu baxımdan mən istərdim baxamam siz də bax o imkanları nəzərdən keçirəsiniz. Yəni məsəl üçün yenə deyirəm, Şimali Kipr'da olan bizim həm də soydaşlarımız orada yaşayır, biz bilirik, icma var orada. Digər tərəfdən də o respublikanın özünün də demək Türk Dövlətlər Birliyi ilə münasibətləri artıq yeni müstəviyyə çıxır və təbii ki burada investisiya fəallığı da özünü göstərə bilər. Yəni bax bu tədbirin özünün təsirlərini necə dəyərləndirirsiniz? Bəli, məhz burada sizin tərəfdə olan insanlara. Bizim siyasətimizdə gözə çarpan bir məsələ var. Çünki Ermənistan bu toplantıda da iştirak eləmədi. Azərbaycan nəyi tövsiyə edir? Bizdə atalar sözü var, deyir uzaq qohumlandırsa, yaxın qonşu yaxşıdır. Azərbaycan regiondakı bütün qonşularına həm iqtisadi, həm siyasi, həm də mədəni əlaqələrini ən yüksək səviyyədə qurubdur. Əslində, burada bir növ Ermənistanın bu tədbirlərə qatılmaması, burada təmsil olunmaması, uzaqda olan qohumlarına Fransa kimi və müxtəlif regional güclərin onlara qayğı göstərəcəyinə inanaraq bu toplantılardan boyun qaçırır. Şimali Aralıq dənizində yerləşən Şimali Kipr Türk Respublikası əlbəttə ki, həm orada soydaşlarımızın maraqları, həm də Türk Dövlətlər Təşkilatında biz gözləmçi üyə deyirik, gözləmçi üyə olaraq türkcə desək təmsil olunmağı əslində Azərbaycanın bir növ sadəcə oradakı Kıbrıslı türklərə deyil, eyni zamanda adada olan digər çox millətli xalqlara da gələcəkdə qayğısının olacağının xəbərçisidir. Bugün biz regionda olan bütün beynəlxalq güclərlə əməkdaşlıq edirik və bu beynəlxalq güclərin bir çoxu baxmayaraq ki, hələ də Kıbrısın dövlət kimi əməkdaşlıq etmir, ancaq ki, biz bölgədə sadəcə Kıbrısa əməkdaşlığa perspektivli baxmırıq. Eyni zamanda Şimali Aralıq dənizinin ətrafında olan ölkələrlə də münasibətləri inkişaf elətdirmək arzusundayıq. Bugün mədəni əlaqələr yüksək səviyyədə inkişaf edibdir. Çünki həmin ölkədə olan ali təhsil ocaqları, beynəlxalq universitetlər, bu universitetdə təhsil alan soydaşlarımız və onların məzun olduqdan sonra Azərbaycana gəlib öz ixtisaslarında uğurlu kadr kimi ölkəmizə xidmət etməsi əslində orayla olan təhsil sahəsindəki əməkdaşlığımızın gələcəkdə də inkişaf elətdirilməli ilə bağlı faydalı olacağı düşüncəsi içərisindəyik. Bugün dünyanın müxtəlif ölkələrində Azərbaycanlı ziyalılar var, elm adamları var, həkimlərimiz var. Bunlar yaşadığı ölkələrdəki istimaiyyətə tövbə verir. Bugün Şimali Kipirdə də bu beynəlxalq universitetlərdə 40-a yaxın Azərbaycanlı professor müəllim soydaşımız var. Kıbrısda bugün ondan artıq öz ixtisasında tanınmış həkimlərimiz vardır. Bu da iki xalq arasında həm mədəni, həm təhsil sahəsindəki humanitar əməkdaşlığı artırır. Bugün təsadüfü deyil ki, ölkəmizdə Şimali Kipir mədəniyyət günləri və tanıtım günləri keçirilir. Bu tədbirlər çərçivəsində də orada fəaliyyət göstərən qurumlar, universitetlər, müxtəlif şirkətlər Kıbrısdan gələrək burada özlərini tanıtmağa çalışırlar. Bu, əslində Azərbaycanın qayğısıdır. Biz Ermənistandan fərqli olaraq həm yaxında, həm uzaqda olan qohumlarımızla əlaqə qurmaqda maraqlı olduğumuzu göstərir. Müstəqil Dövlətlər Birliyində az öncə izlədi Cənab Prezidentin ifadələrini, Azərbaycanın həmsinin mövqeyini və iqtisadi birliyin gələcəkdə bir perspektivi olduğunun mövqeyi ortalığa qoyur ki, bugün əgər bizim iqtisadi münasibətlərimiz 30% inkişaf edibsə, bunu daha da geniş əraziyə yaya bilərik. Bəli, burada mən ona görə xüsusən dedim ki, o investisiya fəallığının rolu da çox böyük bir
indeksler yarada bilər. Yəni, bax, bu prosesə biraz diqqəti yönəltmək lazımdır. Çünki bilirsin niyə, bəzi hallarda görürsən ki, investisiya hazırlığı baxımından, məsəl üçün, bu və ya digər qrupun, bir təsisatın, təşkilatın hazırlığı var. Ancaq o özünə əlverişli bir mühit axtarır ki, orada yerləşsin, orada özünü təsdiqləsin, əməkdaşlığın yeni bir platformasını yaratsın. Yəni, o baxımdan demək istəyirəm ki, Şimali Kipr'də yaşayan, fəaliyyət göstərən biznes strukturlar da gərək bir növ biz tərəfə, MDB tərəfinə, o cümlədən də Azərbaycana daha bir diqqətli bir tərzə yanaşsın. Bu cür iş birlikləri əslində orada yaşayan tərəflərə də ümid verir, güvən verir. Bugün müasir dünyada dövlətlər arası münasibətlərin təməlini sadəcə iqtisadi münasibətlər təşkil eləmir. Mədəni əlaqələr də olduqca əhəmiyyətlidir. Bugün MDB dövlətlərində Azərbaycanın xüsusi gücə sahib olmağı, xüsusi çəkisinin olmağı əslində digər Türk dövlətlərinin də bu istiqamətdə, müstəqil dövlətlər birliyində təmsil olunmağında ümidi artırır. Baxdığımız zaman müstəqil dövlətlər birliyində digər Türk dövlətləri də var. Qazaxıstan olsun, Qırğızistan olsun və bugün tədbirin Qırğızistanda da keçirilməsi əslində digər Türk xalqlarında da bura baxışa başqa bir simvolik məna gətirir. Bugün Şimali Kipirdə yaşayan türklərin, həmçinin soydaşlarımızın gələcəyə yönəlik layihələri, fəaliyyətlərində bu bizim burada bir söz güc sahibi olmağımız onlara da həm motivasiya qaynağı olur, Əlbət. Həm də xüsusi bir həvəsləndirici faktor kimi faktor, qarşımıza çıxır. Özünü əks etdirir, bəli. Sağ olsun, əlbəttə indi faktik olaraq, yəni, belə tədbirlər əsnasında həm də dövlət başçıları çox vacib rəqəmləri, statistik göstəriciləri səsləndirirlər və bu da özünə məxsus bir, mən deyərdim, çağırışdır. Çünki istər-istəməz həmişə biznes adamları olar çox diqqətlə o rəqəmləri öz süzgəclərindən keçirirlər, diqqətlə onları tədqiq edirlər və əlbəttə ki, əlverişli mühit onların diqqətindən kənarda qalmır. Və bir günləri biz artıq həm də şahid olduq, yəni bu vacib möhtəbər tədbirdə demək ki, separatizmlə, radikalizmlə, millətçiliklə və digər belə deyək, həyəcan doğuran tendensiyalarla qarşılıqlı bir əməkdaşlıq olmalıdır ki, onların mübarizəsi real şəraitdə nəticə versin. Bəli, Azərbaycan bu istiqamətdə yenə də özünə məxsus, mən deyərdim, diqqət çəkən bir rol oynadı. Biz separatizmin qarşısına aldıq. Azərbaycan torpaqlarında ərazi bütövlüyümüzü bərpa etdik. Biz Təhlükəsizlik Şurasının 4 qətnaməsinin tələblərini yerinə yetirdik. Yəni, faktiki olaraq, bax, bu istiqamətlərdə Azərbaycan çox böyük təcrübə əldə eləyib və əlbəttə ki, sir deyil. Məsəl üçün, Mərkəzi Asiyanın özündə də çox həyəcan doğuran belə deyək, regionlar var ki, orada da separatizm meyilləri artıq əks etdirir özünü, sonra millətçilik və s. Salman, mənə elə gəlir ki, bu istiqamətin özündə də elə MDB-nin gərək çox, belə deyək, vahid, formalaşmış bir yanaşması olsun. Çünki, məsəl üçün, elə dünənləri prezidentimizin öz Rusiyalı həmkarı ilə danışıqlarında bu məsələlərə toxunulub. Sonra bir günləri təbii ki, bu proseslərdən əziyyət çəkən dövlət başçıları var, onların da belə deyək, həm yanaşmaları özünü əks etdirəcək. Amma bunu realistik tərzdə dərk eləmək lazımdır ki, bu günləri separatizm o beynəlxalq səviyyədə özünü əks etdirən cinayətlərdən biridir. Bu, cinayətkar bir fəaliyyətin hasil etdiyi bir, mən deyərdim, varlıqdır bu separatizm və ona qəti surətdə imkan vermək olmaz ki, o baş qaldırsın. Bax, bu prosesdə necə bilirsiniz? Elə Orta Asiyada yaşayan qardaş dövlətlərin rəhbərləridir. Elə Rusiyanın özü, Rusiyada özü vaxtı ilə bu prosesdən əziyyət çəkirdi. Bunlar yeni bir modifikasiya formalaşdırmaq iqtidarındadırlar, yoxsa yox? Tofiq müəllim, 20 sentyabra qədər çox təəssüf edək ki, biz də bu separatizmdən əziyyət çəkirdik və ərazimizdə separatist qüvvələr qalmaqdaydı. Amma 20 sentyabrda Azərbaycanın bir günlük, heç bir gündən də az bir müddətə keçirdiyi qısa müddətli, lokal xarakterli 23 saat 40 dəqiqə. 23 saat 40 dəqiqə, bəli. Əməliyyat nəticəsində, antiterror tədbirlər nəticəsində artıq Azərbaycan ərazisindən terrorun və separatçılığın kökünü kəsmiş oldu və bugün artıq Azərbaycan həm də biri var demək, biri də var ki, nümayiş etdirmək. Nümayiş etdirdi ki, mən öz ərazimdə
terrorçuluğun və separatçılığın kökünü kəsdim. Və bundan sonraki mərhələdə artıq Azərbaycanın irəli sürəcəyi ən önəmli məsələ, bax, bu konsepsiyanı digər MDB məkanında problemli olan ölkələrə nümayiş etdirməkdir və onlarla bu təcrübəni bölüşməkdir. Əslində, bu günlərim MDB məkanında, xüsusilə də Orta Asiyada, Dinestir yanında, Gürcistanda və s. ərazilərdə hələ də münaqişəli proseslər qalmaqdadır ki, bu da əslində dünya üçün ümumiyyətlə təhdid xarakterdədir. Çünki hansı yerdə ekstremizm varsa, hansı yerdə terrorçuluq varsa, hansı yerdə separatizm varsa, orada inkişaf məsələsi nisbətən arxa plana keçir və əməkdaşlıqdan çox daha çox dövlətlər yüklənirlər ki, bunun təhlükəsizliyi necə qorusunlar, bəli, birinci təhlükə, çünki təhlükəsizlik mühitində olan dövlətlərdə investisiya axını da çox olur, iqtisadi imkanlar da daha yüksək səviyyəyə qalxır və bu proseslərin fonunda həm də belə deyək, qarşılıqlı digər dövlətlərlə iqtisadi və siyasi əlaqələr inteqrasiya formasını alır. Sanəm, üzr istəyirəm sizdən, çox üzr istəyirəm. Siz bayaqları qeyd etdiniz ki, yəni Paşinyanın bu tədbirə gəlməməsinin səbəbi ondan ibarətdir ki, Ermənistan Roma statutunu qəbul edib. Onu parlamenti ratifikasiya edib. Və o, demək olar ki, Vladimir Putindən üzrə çıxmaq istəməyib. Amma mənə elə gəlir ki, burada daha bir vacib məqam var və o da ondan ibarətdir ki, artıq 20 sentyabr hadisələrindən sonra Azərbaycan rəsmi qaydada mütləq qalibiyyətini artıq həqq etdirdi. Bəli. Və nəzərə alsaq ki, qardaş dövlətlərin rəhbərləri Qasım Jomart Tokayev, Şəfqat Mirziyoyev, sonra elə Qırğızstan və Türkmənistan rəhbərləri Azərbaycan prezidentini rəsmi qaydada təbrik etmişdilər. Hələ 20 sentyabra qədər və indi yenidən onlar göz aydınlığı verirlər, təbrik edirlər və həm də bildirirlər ki, onlar Azərbaycanın qələbəsini tanıyırlar. Bəli. Və bu da o Ermənistanın rəhbəri üçün çox utanc gətirən bir, Əlbəttə. Mən deyərdim, göstəricidir. Çünki bu proseslərin hamısında istər-istəməz biz indi gördüyümüzü görürük. Məsəl üçün, rəsmi qaydada onları görüşürlər. Orada həm də kuluar söhbətləri olur axı. Dəhlizlərdə də görüşürlər sonra. Tədbirə qədər və tədbirdən sonra da məsləhətləşmələr, danışıqlar və hətta təbriklər səslənir. Və o da yəqin ki, Nikol Paşinyanın ürəyincə olan göstəricidir. Əlbəttə, yəni təsəvvür edin ki, bir tədbir olur. Bir tərəf ekstremist, terrorçu və separatçı mövqeyli bir tərəfdir. O bir tərəf bu separatçılığın kökünü kəsən, bu ekstremizmi, bu deyək ki, terroru yığışdıran bir tərəfdir. O həmin tərəfə, yəni ikinci tərəfə, terrorçuluğu yığışdıran tərəfə təbrik gəlir, o da böyründə dayanıbdır. Yəni məlum məsələdir. Biz hətta baxın, ötən il Praqada keçirilən Avropa siyasi topluluğun samitində ki, bir video kadr ki, gözümün qarşısındadır. Nikol Paşinyan Türkiyə prezidenti cənab Rəcəb Tayyib Ərdoğanın üzə baxanda yəni, diqqətlə onun gözünə baxa bilmir, gözlərini sağa-sola çəkmir. Əslində, biz buna bədən dili deyirik. Siyasətdə bu bədən dili sayılır və çox önəmli məsələdir. Yəni, bu günlərim bir neçə səbəb var Paşinyan ora gəlməməsində və mənə maraqlıdır ki, Paşinyanı nə yaxşı ora gətirməyiblər. O məsələ də maraqlıdır. Yəni, bəzən elə şeylər var ki, o gəlir ora, məzbur gətirilir. Bəlkə də mən elə başa düşürəm ki, kimlərsə ona yazığı gəlib. Biliblər ki, o çox bir sönük vəziyyətdə orada artıq kameralar qarşısında. Ona görə həqiqətən deyirəm, bu məsələ çox belə qəliz bir məsələdir. İndi Paşinyan nə dərəcə, bəlkə də sevinir ki, bura getməmişəm. Yəni, məni çağırıb aparmıqlar. Onun üçün o qazancdır. Bu da ona qazanc gəlir. Yəni, hər halda 6 saatlıq yoldan 3 saatlıq yol arasında fərq var, belə bir şey. Amma indi burada, bu təbii ki, bunun biraz belə deyək, Ermənistan baxımından humoristik tərəfidir. Amma reallıq bundan ibarətdir ki, dövlət olaraq onlar inteqrasiya keçə bilmirlər. İnteqrasiya nədir, onu anlaya bilmirlər. Samir, inteqrasiya keçməzdən əvvəl çox üzr istəyirəm. Axı, dövlət olmaq lazımdır. Bu gərək dövlətə çevrilsin ki, inteqrasiya başlasın. Axı, onlarda başı pozuqluq baş alıb gedir, necə deyərlər. Dövlət özünün, belə deyək, gücünü, bacarığını, qabiliyyətini nümayiş etdirə bilmir. O yoxdur, yəni adı var, özü yoxdur. Ya, üzr istəyirəm, Tofiq müəllim, burada bunların bugünkü idarəçiliyi əslində eramızdan əvvəl 2-3-cü əsrdə qəbilə tayfa idarə etmə formasına bənzəyir. Yəni, kim harada ağılına nə gəlir, necə gəlir, onu da eləməyə çalışır. Uzun müddətli strateji düşüncə yoxdur, siyasi yanaşma yoxdur, real vəziyyəti dəyərləndirmə yoxdur. Bunlar önəmlidir. Bax, bu günlərim biz əsas nəyə vurğu elədik? Əməkdaşlığa, iqtisadi əməkdaşlığa, siyasi əməkdaşlığa və bütün bunların fonunda mən deyərdim ki,
Azərbaycan Prezidentinin MDB dövlət başları toplantısına getməsi və orada əməkdaşlıqla bağlı net mesajlar verməsi Azərbaycanın bundan sonra da bütün istiqaməti, çox istiqamətli əməkdaşlığa önəm verdiyini göstəricidir. Bəli, elədir. Düz buyurursunuz və təbii ki, Azərbaycan dövləti həm suveren subyekt olaraq öz varlığını təsdiqləyib, o beynəlxalq aləmdə özünü çox fəal bir şərzdə nümayiş etdirir və bu bizim göstəricimiz də sırf Prezident İlham Əliyevin diplomatiyasının hasil etdiyi bir nəticədir ki, onu artıq dünya birliyi də bütün istiqamətlərdə olan məmləkətlər, varlıqlar, platformalar hamısı qeyd şərsiz qəbul edir və təbii ki, bu bizim hamımıza Azərbaycanlılar kimi baş ucalığı gətirir. Çox sağ olun, hörmətli qonaqlarımız. Mən həm də tamaşaçılarımıza təşəkkürünü bildirirəm ki, onlar bizə diqqət ayırdılar. Sağ olun, biz bu mövzunu belə növbəti verişlərimizdə də müzakirə edəcəyik. Salamat qalın.